أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس. Bismillahirrahmanirrahim ve bihi nesta'in. Allah'ın salamı, rahmeti, bereketi olsun size aziz ve mühterem izleyiciler. 114 TV nefrinde Ramazan söhbetlerimiz devam edir. İbadetleriniz, itaatleriniz kabul olsun mühterem izleyiciler. Bugün de inşallah maraqlı söhbetlerimiz olacak. Aziz qonağım, hem söhbetim Siyazan rayon Cümə Məscidinin imamı Hacı İmran Xudaverdilidir. Salamlayıram hacı sizi, hoş gördük sizi, hoş gəlmişsiniz, dəvətimizi qəbul etmişsiniz. Təşəkkür edirik. Allah razı olsun, biz də sizə təşəkkür edirik. Ramazan söhbətləridir proqram. Söz sizindir, bu mübarək ayın faydalarına toxunasınız, orucun faydalarına toxunasınız inşallah. Buyurun. Bismillahirrahmanirrahim və bihin əstəyin və huvə xayrın nasirin və muin. Şükürlər olsun Allah'a ki, bir daha ömrümüzdə bu müqəddəs ayı yaşamağı nəsib elədi. Bütün izləyicilərimizə bu mübarək ayın gəlişi münasibəti ilə təbrik edirəm. Allah tutduqları orucları, etdikləri duaları qəbul eləsin. Allah Amin. Bu ayın bərəkətini xalqımıza, İslam ümmətinə şamil eləsin inşallah. Amin inşallah. Ramazan ayı, bəzi ariflər deyirlər ki, bizim təqvimimiz Mühərrəm ayından başlayır. Hicri qəmər təqvimimiz Mühərrəm ayından başlayır.
Bəzi ariflər deyirlər ki, ömrün təqvimi Ramazan ayından başlayır. Nə gözəl sözdür. Ömür Ramazanla bərəkət tapır. İnsan bu ayı necə keçirsə, il boyu həyatı o cür formalaşacaq. Bu çox əhəmiyyətli bir aydır, bərəkətli bir aydır. Kəşi bu aydan qəflətə düşməyək, bu ayın feyzindən istifadə edə bilək. Əlbəttə, Allah mütəal hər bir aya ki, bir ad qoyub, onun xüsusi bir mənası da var. Ramazan ayı bir neçə məna eləyiblər. Bəzi alimlər düşünür ki, Ramazan kəlməsi Rəmd kəlməsindən götürülüb. Bəziləri düşünür ki, Rəmdun kəlməsindən götürülüb. Bəziləri Rəmda kəlməsindən deyirlər bu sözün əslidir. Ki, hərəsinin öz mənası var da. Bir mənada götürsək deyirlər, günəşin yandırıcı istisi ki var, səhra günəşi. O mənada deyiblər, niyə? Çünki günahlarımızı yandırır. Bir mənada deyiblər, bu sözün kökü mənası yazda, payızda çox yağışlar ki yağar, o yağışlara bənzədiblər. Yəni, insanın günahlarını yara aparar, hər halda. Bir şəxs deyir ki, biz getmişdik 8 nəfər İmam Baqir əleyhissalamın yanına, Ramazan ayı barəsində danışırdıq. O, söhbət əsnasında bəziləri dedi ki, Ramazan Hasan gəlir. Bizdə də bu, Oxtay müəllim deyilir bu söz. Ramazan Hasandır, Ramazan Hasan çıxır. İmam Baqir əleyhissalam buyurdular ki, deməyin Ramazan gəldi, Ramazan getdi. Çünki Ramazan Allahın adlarından bir addır. Bu sözü deməyin, ehtiramı qorunmalıdır. Ramazan gəldi, dedi, mütləq onun yanına bir ay kəlməsi və yaxud mübarək kəlməsi, məsələn, Ramazan ayı, mübarək Ramazan işlədin ki, bilinsin ki, söhbət aydan gedir. Çünki Allahın ki, adlarından biridir. Əzinə uzubillah, biraz mənası Ramazan gəldi, Ramazan getdi. Biraz yanlış fikir formalaşır o zaman. Ona görə Həzrət buyurdu ki, bu ayın gəlişində deyin ki, Ramazan ayı gəldi, mübarək Ramazan ayı gəldi. O bir aylardan da fərqlənməlidir. Allah bəndələrinə bir ay oruç tutmağı vacib eləyib və Allah bu ayın vasitəsilə həm istəyir ki, bizim imanımız gücdənsin. Çünki birbaşa Ramazan ayının ibadəti insanın öz mənəvi istəklərinə mübarizədir. İnsan səhər açılandan axşama qədər bütün istəklərindən imtina edir, hətta halal istəklərindən imtina edir. Və bir daha sanki Allah bizi özümüzə tanıtdırır. Yəni, istəyir Allah bizə göstərsin ki, bəndəm sənin potensialın çox böyükdür. Bəzən biz günahların qarşısındakı aciz qalırıq. Allah istəyir bizə başa salsın ki, sən nəinki günahların qarşısında, hətta icazəli, halal olan şeylərin qarşısında durmağı bacarsa. Məsələn, çörək yemək, su içmək və s. məsələlər adı vaxtlarda bizə halaldır. Lakin Ramazan ayında biz səhərdən axşama qədər bunlardan imtina edə bilirik, özümüzü saxlaya bilirik. Allah tanıtdırır bizə ki, bax, sənin belə bir potensialın var. Sən iradəli bir insansan, iradəli bir varlıqsan. Sən bacararsan, sən günahlardan da çəkinə bilərsin. Və bu ayda ki, biz oruç tuturuq, bu ayında orucunun böyük mükafatları var. Həddindən artıq Allah bu ayda oruç tutan bəndələrinə mükafatlar təyin edib. Bir hədisdə keçir bunun barəsində. Əziz Peyğəmbərimizdən də hədis. Həzrət Peyğəmbər Əkrəm buyurur, Ma min müminin yasumu şəhru rəmədan ihtisabən illə avcəballahu ləhu səbə xisab. Hər kəs Allaha xatır bu ayda oruç tutarsa, Allah mütəal ona 7 dənə hədiyə verəcək. İzləyicilərimiz diqqətli olsun ki, bu ayda oruç tutmaq nə qədər olarsın çətin olsa, sonunda böyük hədiyələr var, böyük mükafatlar var. Əziz Peyğəmbərimiz buyurur, Əvvəluha yəzibul haram fi cəsədi. Birincisi budur ki, il ərzində o haramlar ki, onun bədənində cəm olur, biz bəndəyik, bəndə xətasız olmur, günahsız olmur. O haramlar ki, bir il boyunda bizim bədənimizdə cəmlənib, bir ay oruç tutmanın o haramlar bədənimizdən təmizlənir. Hətta bir hədisdə var idi, mən İmam Sadiq əleyhissalamdan hədisi idi qarşıma çıxdı, deyir, Allah niyə 30 gün orucu vacib qılıb? Deyir, çünki Həzrət Adəm əl-Nəbiyyinə və aleyh və əleyhissalam, ki o cənnətdə qadağan olmuş meyvəni yemişdi, deyir, 30 gün səhərdən səhərə qədər, yəni bütün günü, 30 gün ardıcıl, ac, susuz qaldı ki, o
qəbul elədiyi qida onun bədənindən xaric olsun, açılansın. İmam Sadiq əleyhissalam buyurur ki, Allahın rəhmətindəndir, bizə səhərdən axşama qədər ac qalmağı tövsiyə elədi. Yəni, axşam yeməyə icazə verdi. 30 gün ardıcıl oruc tutmaq insanın bədənindəki o formalaşmış haramları, şübhəli, hər nə qidalar, onları təmizləyir. Ona görə, məsələn, izləyicilərimiz diqqətli olsunlar. Bu ayda çalışaq səfərə çıxmayaq zərurət olmasa. O 30 günlük zəncir qırılmasın. Düz deyil, şəriyyətimiz icazə verir, sonradan qəzasında tutarsan. Amma 30 gün tamamlamaq ardıcıl bədəni tam təmizləyir. Bu birinci faydasıdır bizə. İkincisi, Həzrət Peyğəmbər Əkrəm buyurur, Yaqrabu min rəhmətullah. Bu ayda oruç tutan şəxslər ilahi rəhmətə yaxınlaşarlar. Əlbəttə, ilahi rəhmət nədir? İlahi rəhmət o qədər geniş bir anlamdır ki, onun özünə xüsusi bir zaman lazımdır ki, ilahi rəhmətin barəsində. Silsilə verilişlər lazımdır onu tam aydınlaşdırmaq üçün. Baxın, Qur'an-ı Kerimdə Allah bir ayə ailənin barəsində buyurur. Buyurur ki, məvəddətən və rəhmə. Ailəyə necə rəftar edin? Deyir, həm məvəddətlə, məvəddət məhəbbətdən üstün bir anlamdır. Məhəbbət qəlbdə də ola bilər, məvəddət əməlidir. Yəni, sevəcəksən və əməli şəkildə də bunu təqdim edəcəksən. Deyir, ailəvizi bu cür sevin, evlatlarınızı bu cür sevin, məvəddətlə, sevin və əmələn onu göstərin. Ardıcə deyir ki, məvəddət lazımdır. Və rəhmə. Rəhmətlə ailələrimizə münasib. Rəhmət, yəni bütün rəhmətinizlə, sevgimizlə onları əhatə edin. Allah da, məsələn, biz bəndələrini mümkündür sevir. Amma bu ayda oruç tutanda öz rəhməti ilə ağuşuna alır. Bu çox fərqlidir. Allah öz rəhmətin bürüyür. Biz bəzən, bəzi məsələlər ola bilər ki, hiss eləmirik. Mümkündür onlar qiyamətdə ola bilər ki, aydın olacaq ki, bu ayda Allah bizi necə rəhmətinin ağuşuna almışdır. Üçüncü faydalarından Həzrət Peyğəmbərimiz buyurur, Yəkunu qəd kəfərə xəti ata adamə əbihə. Bu ayda oruç tutan şəxsin oruç tutması səbəb olur ki, babamız Adəmin xətasını Allah bağışlasın. Bu dəhşətli bir hədisdir. Mən bunu oxuyanda özüm çox düşünürəm ki, mən kiməm, mən kim oluram ki, mən oruç tuturam, Allah əziz Peyğəmbəri, Həzrət Adəmin xətasını bağışlayır. Mənası, bəlkə də əziz Peyğəmbərimiz bizə bunu izah eləmək istəyir ki, bax, sənin bugün tutduğun oruc 7000 il öncə səndən qabağa yaşamış babuğun əməllərində təsir qoyur. Gör, özvə nə qədər təsiri var. Demək ki, biz oruc tutanda mütləq bizim atalarımızın, analarımızın, babalarımızın, nənələrimizin də günahı bağışlanır. Onlara da bir pay düşür bu aydan və özümüzün də bağışlanmasında heç bir şübhə qalmır. Mütləq odur ki, Allah bizim özümüzü bağışlayır. Əgər bizim min arxa dönəmimiz Həzrət Adəmə gedir çıxırsa bu tutduğum orucun faydası, gör özümdə nə qədər təsir qoyur bu. Həzrət Peyğəmbər buyurur ki, üçüncü faydalarından budur ki, Həzrət Adəmin xətalarını Allah bağışlayır. Ardıca Peyğəmbər Əkrəm buyurur, Və rabə yuxəffifillah ənkum səkəratil mod. Allah ölümün ağırlığını, ölümün çətinliyi sizdən götürər. Biz bilirik ki, ölüm anı çox vəhşətlidir də. Qur'an-ı Kerim bunun barəsində səkəratil mod, qəmeratil mod deyə keçir. Ölümün qəmi qüssəsi, ömrün, ölümün ağırlığı. Hətta məsələn, bəşərin ən ali şəxsiyyəti idi əziz Peyğəmbərimiz can verən halında rəvayətlərdə keçir ki, Peyğəmbəri qızdırma aparırdı axırı saatlarında. Yanına sərin su qoymuşdular. Əziz Peyğəmbər əlini salırdı o sərin suya, əlini qoyurdu alnına ki, o qızdırmanın, hərarətin təsiri geçsin. Deyir, yanındakilər deyirlər ki, bir də gördü ki, Peyğəmbər Əkrəm buyurdu ki, həqiqətən ölümün ağırlığı varmış. Təsəvvür eləyir ki, əgər Peyğəmbər belə o ölümün ağırlığını hiss edirsə, çox çətin andı da. Deyiblər ki, ölüm anı çox çətindir. Çox vəhşəti var bunun, çox ağırlığı var bunun. Can vermə anını Həzrət Əmir əleyhissalam misalsın istəyir biz başa düşək, bir nümunə ilə çəkir. Deyir, sanki diri qoyunun bədənindən dərisini çəkib çıxartsın. Ruhun bədəndən ayrılma prosesi bu qədər çətindir. Amma istisnai insanlar var. Məsələn, şəhidlərimiz, vətən şəhidlərimizə bizim rəhmət eləsin, İslam şəhidlərimiz var. Şəhidlər deyirlər, onu bir gülün qoxulması kimi,
bir gülü iyiləmək kimi hiss eləyərlər. Yəni bu qədər asan da olar. Və oruç tutanların barəsində Əziz Peyğəmbərimiz buyurur ki, oruç tutan şəxs də o ölümün acısını hiss eləməz. Onun üçün rahat olar bu an. Bu prosesi onun üçün rahat keçirənlər. Və xamis, beşincisi, əmanun minəl cu'i vəl ateşi yevmil qiyamə. Qiyamət gününün acdığını və susuzluğunu oruç tutan şəxs hiss eləməz. Qiyamətin günü bir gündür ki, Quran barəsində buyurur ki, ata oğlunu, insan öz yoldaşını, anasını, evladını, heç kimi axtarmaz. Hamı bir-birini qoyub qaçır. Bu qədər çətindir qiyamət səhnəsi. Bir rəvayətdə keçirdi qiyamət gününün səhnəsi barəsində. Həzrət Yusuf Peyğəmbərin atası, tarix yazır ki, Həzrət Yusufu o qədər sevirdi ki, ağlamaqdan gözlərinin qarası getmişdi, həsrətindən. Rəvayətdə keçir ki, qiyamətin günündə deyər ki, mənim hesab kitabımı çəkin, mən Yusufu gözləmin. Allah. O qədər çətindir. Deyirlər, qiyamətin acdığı, susuzluğu çox çətin olacaq. Hər kəs öz fəryadında, öz dadında olar. Oruç tutanlar istisnadır. Oruç tutanlara Allah belə bir hədiyyə verir, deyir ki, onları öz kölgəsində saxlayar qiyamətin səhnəsində. Onlar o qiyamət acdığın, o qiyamət susuzluğun hiss eləməzlər. Altıncısı, Əziz Peyğəmbərimiz buyurur, يُعْتِيهِ اللّٰهِ بَرَاءَةً مِنَ النَّارِ Allah cəhənnəm odundan ona bir dənə bəraət verər. Bir dənə əmənnamə onun üçün qiyamət günündə imzalanar. Gedib görər oruçdan ki, bu ayda bir ay Ramazan ayının orucunu tutub. Gedib qiyamətin günündə baxacaq ki, Allah onun üçün bir dənə əmənnamə imzalayıb. Mənim filan bəndəm amandadır. Onu cəhənnəm odu yandıra bilməz. İlahi niyə? Çünki bir ay mənə görə bütün istəklərindən keçib. Oruç tutmaq bəzən fizioloji olaraq çətin ola bilər. Xüsusilə yayın, o qızmar günlərində adam su istəyir. 16-17 saat ərzində. Bəli, yorulur bədən. Bu hədisləri oxumaqla həm də bir stimuldur insan üçün ki, mənim bu qədər bəxşişlərim olacaq qabaqda. Yəni, burada bir acsız qalmaq nə çətin bir şeydir ki. Həm də bir adam üçün təkandır bu məsələlərdə. Ümumiyyətdə insan biləndə ki, etdiyi yaxşı işin faydası, mükafatı nə olacaq, insan daha da o şövqlə o işləri görə bilir. Ona görə qiyamət gününün acdıqsızlığından amandadır və Allah cəhənnəm odundan ona bəraət verir. Və sonuncusu, yedincisi, Əziz Peyğəmbərimiz buyurur, Yut'imullahu min thəmeratil cənnə. Oruçdan şəxsa Allah cənnətin səmərələrindən, meyvələrindən əta edir. Yəni, mənası budur ki, mütləq cənnət əhli olar. Mütləq cənnətə gedəcək. Lakin burada bir neçə məsələyə biz diqqət eləməliyik. Ola bilər tamaşaçılarımızda da sual yaransın ki, bir adam ki, elə ömrü günahla, fəsadla keçir, gəldi, Ramazan ayında oruç tutdu, nə oldu, bu qədər mükafatlar o şəxsə verildi, bəli. Bunların bir başqa bir hədisdə var. Vaxtımız yetməz bəlkə də bizim o hədisi oxumaq üçün. Başqa bir hədisdə İmam Sadiq əleyhissalam buyurur ki, bu ətalar o şəxs üçündür ki, oruç tutarkən fəqət ac qalmasın. Aha. Mənəvi oruç tutsun. O şəxsin dili oruc olsun, gözü oruc olsun, qulağı oruc olsun, düşüncəsi oruc olsun, əməlləri, bütün əzaları oruc olsun və o oruç tutmaq onun dəyişməsinə səbəb olsun. Qur'an-ı Kerim oruç tutmağın barəsində nə buyurur? Allah mütəal Qur'an-ı Kerimdə buyurur ki, sizə oruç tutmaq vacib edildi, necə ki, sizdən öncəki ümmətlərə də vacib edilmişdi. Niyə? Ta təqvalı olasınız. İnsanı oruç tutmaq təqvasına artırmalıdır. Mən bu ayda oruç tutdum, mən də Allaha söz verməliyəm ki, Allah, mən ola bilər ki, mənim xətalarım var idi, günahlarım var idi, bəzən zəiflik göstərirdim, iradəsizlik göstərirdim, günah edirdim. Allah, mən də bu ayda dəyişdim. Mən bu ömrümün baharıdır. Mən bütün həyatımı bununla dəyişirəm və bu ayda mən sənə söz verəm. Bəli, bu sözü özünə verə bilən insan üçün Allah mükafatları qoyub. Allah bir dənə ehsan süfrəsi açıb da, bir dənə mükafat süfrəsi açıb. Ziyafətullahdır. Biz hörmətli, kəramətli bir şəxsin qapısına gediriksə, ümidvarıq ki, orada bizə bir hədiyyə verəcək. Necə ola bilər? Bugün Allahın süfrəsinə biz qonaq gəlmişik. Bir ariflərdən biri oğlu ilə gecənin bir yarısında getmişdi məscidə, ibadət üçün.
Gördüler ki, məscidin qarşısında bir sail dayanıb. Dedi ki, oğlum, bu saili görürsən, dilənsini görürsən. Dedi ki, ata, bəli. Dedi, bu küçədən bu vaxtda neçə nəfər keçir? Dedi, ata, olsa 3 nəfər, 4 nəfər. Gecədə hamısı yatır. Dedi, bu 3 nəfər, 4 nəfərdən də bir nəfər tapılar, buna bir şey versin, verməsin. Dedi ki, bəli. Dedi, amma ümid vardı, gənə gəlib durum. Necə ola bilər ki, Allah bizi dəvət eləyib? Nə ki, ümid varıq, yəqinimiz var bir şey verəcək Allah bizə. Yəqinimiz olduğu təqdirdə bugün biz Allahın qapısına getməyək. Bu ayın mübarək gecələri var, qədir gecələri var. Bu ayın xüsusi günləri var, əlamətlər günləri var. Gedək Allahla ayda biz barışaq. Deyək Allah, biz səndən uzaq düşmüşdük. Amma heç rəva deyil. Heç insanın mərdliyinə sığmaz, mürüvvətinə sığmaz ki, öz xaliqindən, özünə hər şeyə əta eləyən bir Rəbbindən uzaq düşsün. Gəlmiş ki, Allah bu ayda səndən barışaq. Amma səndən xahişimiz budur ki, bundan sonra əlimizdən sən tut. Biz tutanda biz unutqanıq. Sən əlimizdən tut və heç vaxt buraxma günə ki, biz də bəlkə saadətə yetişək. Bəh, nə gözəl. Allah qəbul edəsən. Hacı, dua istəyəcəyik sizdən. Allah sizlərdən razı olsun. İftara az qalmışıq. Öncə mən təşəkkür edirəm bu dəvətə görə, bu verilişin təşkilatçılığına, bütün burada ərsədə zəhməti olan insanların hər birinə təşəkkür edirəm və tamaşaçılarımıza təşəkkür edirəm izlədiklərinə görə. Bu dəqiqələrdə xüsusən duaların qəbul olan sağlarıdır. İnşallah Allah bu tutulan orucları, edilən ibadətləri, edilən duaları hər birimizdən qəbul eləsin. Amin. Allah bütün İslam ümmətini yerin göyün bəlalarından qorusun. Amin. Xüsusilə xalqımıza, millətimizə bir daha yaman günlər göstərməsin. Amin. Allah xalqımızın, millətimizin, ölkəmizin bayrağını daim bayraqlar içində uca qərar versin. Amin. Allah bu günləri bizə yaşadan şəhidlərimizin məqamını daha da ali qərar versin. Amin. Yaralı qazilərimizə, bütün xəstələrimizə Allah mütəal acil şifalar kərəm eləsin. Amin. Hər nə qədər mənəvi, maddi çətinlikləri varsa, Allah bütün mənəvi, maddi çətinlikləri olanların çətinliklərini inşallah tezliklə asan eləsin. Bərəkətli, bol, minnətsiz ruzu xalqımıza nəsib eləsin. Amin. Allah imam-ı zamanımızın zuhurunu təcil eləsin və bizlərin də sonluğun xeyirli qərar versin inşallah. Amin, ya Rabbəl aləmin. Təşəkkür edirəm, hacı. Var olasınız, minnətdaram sizə. Dualarınız qəbul olsun, əziz və möhtərəm izləyicilər. İnşallah qismət olsa sabah görüşənə dək ayrılırıq sizdən. Allah hamınızı qorusun, sağ olun. Allah Allah. أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن أمير المؤمنين عليا ولي الله
Eşhedü enne mûlâ أمير المؤمنين عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على حي على خير الأعمال الله أكبر الله أكبر La ilahe illallah La وصلى الله على سيدنا محمد وآله وسلم.